Qəbulə kimdir? Biz orada bir qurdu yapasın yoxla yan. Qəbulə kimdir? Mənim deyir. Nərimanov rayonu Ceyhun Hacıbəli ev iki ünvanı üçün rəsmi adı Enturan MMC olan şirkət 2016-cı ildə qanunsuz olaraq icra hakimiyyətindən söküntü üçün sərəncam alıb. Şikayətçi bu sərəncamın qanunsuz olmasını onunla əsaslandırır ki, qanuna əsasən söküntü ərazisində yaşayan bütün sakinlərə kompensasiya ödənməli və son sakin binanı tərk etməyənə kimi söküntü işi başlanmamalıdır. Belə olan halda bir qrup sakinə kompensasiya verməyən və hələ də binanı tərk etməyən sakinlər olduğu halda necə söküntü işləri aparılır deyə vətəndaş aidiyyəti qurumlara suallar ünvanlayıb. Qeyd edək ki, məhz bu məsələyə görə şirkət sahibləri ilə sakinlər arasında insident baş verib. Əraziyə hüquq mühafizə orqanları gəlib və bir neçə sakini polis idarəsinə aparıblar. Hörmətli kanal 13, zəhmət olmasa baxın. Bura bizim Nərman rayonu Ceyhun Hacıbəli 2 ünvanıdır. Burada qanunsuz boş, yəni necə deyim, sərəncam almış bir şirkət pilot layihə adı ilə bina tikir, amma ya əslində o binanın qeyri-rəsmi şəriki Olympus Park. Və indi sizə videoları atıram, bu gün olan hadisələri bu 6 aydır artıq bunlar davam eləyir. Və bunlar içimizdəki erməni şirkətləridir, hansı ki dövlətin qanununu saymırlar və zəhmət olması istimaliləşdirir. Bunlar deməli məhkəmənin qərarı çıxıb ki, söküntü dayanmalıdır. Çünki qanunla axırıncı adam çıxmamış söküntü aparıla bilməz və əhalini razı salaraq. Lakin bunlar deyilir, heç kimi razı salmırıq. Ancaq hədiyə ilə, qorxu ilə. İndi kim necə razı salıb başqa. Amma məhkəmənin qərarını saymıram, prezidentin qərarını saymırıq. Deyirlər, icra da bizi, icra hakimiyyəti də, məhkəmə də, prezident də. Yəni, bunlar belə qanunsuz əməllərdən istifadə edirlər. Gəl bir ki, bir bizə advokatlıq eləyəm. Hə, dur. Hə, eləş, bir sən nə var? Polis çağırmayıb, 30 gün gözləsində niyə hələ provokasiya yaradırsan? Hə, sən yaradırsan, hə ki? Məhkəmədə çağırmışım, başqa orda nə çağırmışım? Müsala dayıq, biz ora girməliyik. Sən başqa yerdəyik. Oradan girəksən, buradan girəmiyəksən. Yaxşı, sakitləşsin. Açın da arkan, açın. Hə, buradan girə bilməyəcəklər, mən qoymayacağım. Qutardı, yetdi. Gel, vurmuşdun, get təmizlə çağırmışsın. Gir orda. Çəkilmə səbəbi bu mənim problemimdir. Mən açmışam. Vaxtı ilə bura bağlı olan mən çəkmişəm bu xərci. Yaşayış ola bu binada. Blokun qabağını kəsiblər. Adamlar izad adını evdən çıxarıblar, evlərinə giriblər. Bu vəziyyətə gətiriblər, baxın. Çıxmaq da olmur.